Bakıda aynı sanitar şəraitdə fəaliyyət göstərən çörək sexi aşkarlanıb. Qida Təhlükəsizliyi Agentliyindən verilən məlumata görə sözü gedən sex Bakı şəhəri Binəqədi rayonu Yahya Hüseynov küçəsi ev 98 ünvanında yerləşir və Qəmbərov Ələkbər Zayedoğluna məxsusdur. Qanunsuz fəaliyyət göstərən çörək sexinə ilkin baxış keçirilərkən müəssisədə sanitar gigiyena və texniki normativ sənədlərin tələblərinə əməl edilmədiyi aşkarlanıb. Baxış zamanı müəyyən edilib ki, sexdə istifadə olunan xammalın mənşəyi məlum deyil, eləcə də temperatur rejimi gözlənilmədən saxlanılır. Hazır məhsullar laborator analizlərdən keçirilmir və dezinfeksiya işləri aparılmadığından istehsal sahəsində gəmiricilər mövcuddur. Müəssisədə ilkin emal və soyutma sahəsi olmadığından onun ələnmədən birbaşa xəmir qarışdırıcıya töküldüyü, çörəklərin açıq hava şəraitində rəflərə yığıldığı müəyyən edilib. Aşkar olmuş nöqsanlar əsasında qanunvericiliyin tələbləri çərçivəsində tədbirlər görülüb və çörək istehsalı sexinin fəaliyyəti məhdudlaşdırılıb.